Azerbaycan şəxsiyyətinə salam. İlqar bizimlə də belə görüşür. Sən salam vermək üçün ona əl uzadırsan, o isə əvvəlcə əlini gicgahına aparır, daha sonra əllə görüşür. Aramızda yeganə əməkdaşdır ki, silahı qələm deyil, elə silahdır. 50-dəki sıfırın arpacığından baxanda İlqarın hansı hədəflərə çatdığı aydın görünür. Qarabağda, Çeçenistanda, Əfqanistanda, Gürcüstanda keçirilmiş hərbi əməliyyatları lentə alan İlqar, vətən müharibəsində bir daha sübut etdi ki, ona veteran demək tezdir. 44 gün davam etmiş zəfər savaşımızda ən güclü xəbər atəşimiz onun dilindən açıldı. Külüng mikrofonu əlində, dəbilqəsi başında. Real Təhlil İnformasiya Mərkəzinin çəkiliş komandası cəbhə xəttinə yaxın kəndlərdən birindədir. Və hər halda səslərdən eşitdiyiniz kimi də başa düşmək olar ki, döyüş, artilleriya döyüşü bu yaxın ərazilərdə gedir. Bəzən söz gəlişi bir ifadə işlədirik. Filankəs 50 ilin jurnalistidir. İlqar Mikayloğlu həqiqətən 50 ilin 50 başlı və əməlli başlı jurnalistidir. Qələbə paradını şərh etmək isə onun arzusu idi. Və o bu arzunu realda gerçəkləşdirdi. Prezidentlər İlham Əliyev və Rəcəb Təyyib Ərdoğanın çıxışından sonra parad başlamalıdır və hal-hazırda siz yenə də bizim və Türk ordularının silahlı qüvvələrinin nümayəndələrini görürsünüz və hal-hazırda ordumuzun ən son dəqiqə və saniyələridir ki, bir neçə dəqiqədən sonra parad keçidi başlanacaq. Zəfər paradı başlanır. Ona arzum da elə öz dilində olacaq. Əsgər Əliyev, yüzə doğru, addımla, marş. Yaşamaq üçün hərə öz əlindən gələni əsl Azərbaycanlı kimi eləsin. Nəyi bacarırsa onu. Salamat qalın, əsas olun.